Yani biz pis yaxşı hər hansısa bir çərçivədə Ermənistan sərhədləri müəyyəndir. BMT-nin üzvüdür. Dövlət kimi dağılı deyəndə nədir? Yəni bu Somalidə belə mərkəzi hakimiyyət yoxdur, amma hamı bilir ki, Somali adında dövlət vardır. Bu Erməni dövləti dağılacaq deyənlər bu radikallardır. Bu köhnə radikal ideya əsasında bu dövlət konsepsiyasını quranlardır. Bizim Azərbaycan tərəfinin çıxışı, mövqeyi ondan ibarətdir ki, əgər Ermənistan burada bir dövlət kimi, indi tarix belə gətirib, şans bunlara gətirib, bunların himayədarları olub, şimaldan, qərbdən, müxtəlif hərəsi bir bu dövlətin qurulması üçün müəyyən bir xidmətləri olub. İndi bir dövlətləri var. Amma bu dövlətin gələcəyi və mövcudiyyəti o zaman sual altında olacaq ki, bunun ideologiyasında, konstitusiyasında, gerbində qonşu dövlətlərə ərazi iddiaları olacaq. Bunun konstitusiyasında bu ölkənin qanunvericiliyi faktiki olaraq Qarabağı ilhaq edilib. Ermənistanın daxili qanunvericiliyinə görə Qarabağ anneksiya edilib. Paşinyan 100 söz deyə bilər. Böyle köhnə xarici işlər nazirləri vardı, Vardanus Qanyan. Onun bir neçə sonuncu məqalələrini açın. Baxın, orada göstərir ki, Paşinyanın bunu etməyə haqqı yoxdur. Çünki bu ərazi artıq Ermənistana konstitusiya ilə ilhaq edilib. Biz de deyirik ki, ay kişi, bizə sənin sözün lazım deyil de. Bunu sübut eləmək üçün, ki siz doğrudan da Azərbaycanın ərazi bütövlüyünü Qarabağ daxil olmaqla tanıyırsınız, onda bu maneələri qaldırın. Təsəvvür eləyin, 91-ci ildə Almata bəyannaməsindən sonra 92-ci ildə bunlar 2 dəfə sənəd qəbul ediblər. Bu yaxınlarda yenə də həmin o sənədlər məsələsi dövriyyəyə girdi. Birincisi 92-ci ilin fevral ayında Almata bəyannaməsinə 10 dənə şərt əlavə qəbul ediblər. Və daha sonra 92-ci ilin iyulunda Ermənistan parlamenti qərar qəbul edib ki, Ermənistan Qarabağı Azərbaycanın ərazisi kimi nəzərdə tutan heç bir beynəlxalq sənədə imza ata bilməz. Yəni bugünkü Erməni, bax bu gün Paşinyan gedib sülh müqaviləsi imzalamaq istəsə, Ermənistan qanunları bunu ona qadağan eləyir. İndi konstitusiya məsələsi, gerbin dəyişdirilməsi məsələsini filan bunlar dövriyə atıblar. Mən bunlar hər şeyə belə ayaq baş eləyirlər. Mənə bu şey bu bit o bir tərəfdən də çatmır. O konstitusiya dəyişikliyinə getməmişdən əvvəl o 92-ci ildə qəbul edilmiş 2 qərar ləğv edilməlidir ki, yəni texniki olaraq Paşinyan sabah gəlib o sülh müqaviləsidir və yaxud da ki, çərçivə sənədidir, hər necə adlanacaqsa ona imza ata bilsin. Bugünkü Ermənistan qanunvericiliyi ilə Paşinyan onu etsib cinayət etmiş olur. Bunu aradan qaldırmaq lazımdır. Ondan sonra konstitusiyaya keçmək lazımdır. Ondan sonra Azərbaycan tərəfinin nəyə görə Ermənistana etimad edir? Bu formada onlar ötən müddətdə çox saylı minalar, daşlar qoyublar. Və bütün danışıqlar prosesi də 2020-ci ildən sonra da onunla hesablanmışdı ki, bu məsələni tez tələsi elə bir formada dondursunlar ki, gələcək üçün də mina saxlasınlar. Azərbaycanın isə mövqeyi ardıcıl olaraq davamlı şəkildə belə olub ki, biz sülh müqaviləsində və ya hər hansısa bir sənəddə gələcək üçün bir balaca da olsun irin qoymayacağıq.